Studiyamızda da müəllif, bəli, qonağımızdır, modelyer. Özü bu gün hal-hazırda iştirak edir burada. Kübra Nuriyeva, modelyer qonağımız. Hoş gəlmisiniz. Sabahınız xeyirli olsun. İki dənə də qızımızla gəlmişiz. Çox gözəl nümunələr gətirmişsiniz. Sabahınız xeyir, xoş gördük sizi. Əvvəla Kübra xanım, əyləşməyin. Sizin öz ətəyiniz də çox gözəldir. Bəli, ətəyi göstərsin. Neft daşları, o Bakımız. Almaz Yıldırım'ın bir şeiri var. Edir Nazlı Bakım, o neft qoxan gülüm oy. Bax, siz də bunu əks etdirmişsiniz özünüzdə. İndi əyləşə bilərsiniz. Təşəkkür edirəm. Xoş gəlmisiniz. Çox gözəldir, həqiqətən. Və biz təkcə sizin ətəyinizdə deyil, gətirdiyiniz nümunələrdə, həmçinin elə izlədiyimiz o kadrlarda da artıq görürük ki, Azərbaycanın gözəlliyini əks etdirirsiniz və bizim tariximizi əks etdirirsiniz və bu sırf Qarabağ kolleksiyasında isə Qarabağımızın incilərini, abidələrini, gözəlliyini hər birini əks etdirirsiniz. Bunlar bizə aydın olan tərəfləridir, Kübra xanım. Amma biz istərdik ki, özünüz də məlumat verəsiniz. İlk başlayaq öz kolleksiyanız barəsində məlumata, daha sonra biz moda həftəsindən də danışacaq. İlk öncə tamaşaçılarımıza salamlayıram, xeyirli uğurlu gün diləyirəm. Bizim kolleksiya artıq bir il öncəsindən, asta-asta deyim belə ki, biz artıq başlayırdı hazırlamağa. Bu hardan qaynaqlandı bu ideya? Bu əslində bizim ikinci vətən müharibəsi vaxtından qaynaqlandı. Çünki öndə gördüyünüz bu qeyim, o Qarabağ kolleksiyasında olan, bəli, o don, onu biz artıq elə 44 günlük müharibə ərəfəsində eskizini hazırladıq. Mən onu göstərim tamaşaçılara da. Siz danışın, buyurun. Və onun üzərində biz demək olar ki, bütünlüklə Qarabağın gözəl, bəli, gördüyünüz kimi milli mənəvi dəyərləri, əraziləri orada əks etdirmişik. Demək olar ki, elə müharibə dövrü ərəfəsində biz bunu bir əsər kimi işlədik. Çox yuxarıda baxarı bir-birdir səhv eləmirəmsə. Ondan sonra gəlir tarix abidələr. Gövhər ağa, o hər bir birinin özünün bir yaşantısı var, tarixi var. Siz orada görsəniz, orada biz əskərlərimizi də çəkmişik. Biz artıq Qarabağ atlarımız var orada, tarımız, kamanımız var orada. Bəli, bəli, ilk müharibənin vaxtlarından biz qələbəyə çox inanırdıq. İnanaraq da biz bu, demək olar, o qeyim deyil təkcə, elə bil ki, biz ora bütün sevgimizi, hər şeyi, yəni ki, bəxş etmişik. Və o, elə müharibə bitənə yaxın da artıq onu biz bitirdik. Bəli, bu qeyim var? Bu, bəli, Gövhər ağa meçididir. Biz bunu müharibədən sonra artıq işlədik. Artıq bir kolleksiya halına gətirmişik və hələ də davam edir, çünki hələ də işləyirik. Dediyim kimi, bunlar rəsim boyaları olaraq qeyimlərin üzərinə işlənilir və ona qeyd edim ki, su ilə yuduqda belə getmir, yəni bu rəsimlər qalıcıdır. Xüsusi qeyim üçün olan boyalardan istifadə olunur? Bəli, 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 xüsusi qeyim üçün olan boyalardır və düşünürəm ki, biz bunun davamını edərək daha böyük podiumlara çıxacaq. Güman edirəm ki, inşallah qismət olarsa elə Qarabağımızın özündə də biz bu kolleksiyanı... Və əsas məqsəd mən düşünürəm ki, Kübra xanım, burada əsas məqsəd, bax, siz deyirsiniz podiumlara çıxmaq. Bir az əvvəl bizim rejissorlarımız da göstərdilər o kadrları, çox maraqlı. Valla, mən tam səmiyyətimlə deyirəm, izləyirəm özüm, bacardığım qədər modanı təqib edənlərdən biriyəm, amma heç də bizim o Avropada, tutaq ki, Avropanın ən inkişaf etmiş ölkələrində o moda dəfilələri keçirilir, tutaq ki, Türkiyənin özündə, onlardan geri qalan görüntülər olmadı. Əksinə, çox xoş təsir baxışladı insana və bu da Azərbaycan həqiqətlərini dünyaya yaymaqda sizin bir platformanızdır, sizin bir yolunuzdur ki, bu yolu tutmuşsunuz, bu yoldasınız. Orada mən bir şəbəkə görürəm. Gözəl şəbəkə işləmişsiniz. Hansını deyirsən, Rəşad? Yaşıl. Bax, bu deyilmi? Aha. O, bəzi saraylarda şəbəkələr olur. O, Şəki xan sarayını. Şəki xan, bəli, bəli, bəli. Çələbi xanın. Səhv etmirəm, sizə sarayında olan o görüntüləri. Orada biz görürsünüz, güzgülərdən istifadə etmişik. Çünki orada əl işləri, yəni, biraz da rol oynayıb. Təkcə rəsim işi deyil. Və çox maraqlıdır, düşünürəm. Çox gözəldir, bəli. Yəni, təkcə Qarabağı deyil, Azərbaycan gözəlliklərini, tariximizi əks etdirir. Çünki bizim iki il öncə etnik kolleksiyamız oldu. Biz orada kişi kolleksiyasına nümayiş elətdirdik. Və o zaman biz bu kolleksiyanı, yəni, sərgiləmişdik. Bu qeymə baxdıqda isə... Bir az əvvəl bu video görüntüdə bu qeymə. Bu bizim Bakımızdır, 19-cu əsr. İstəyirsiniz, xanım? Aha, o dantel biraz yuxarı. Nə gözəl.
kaldıranda. Öz rəng çalarları maraqlıdır burada. Bəli. Neft diyarı kimi vermişsiniz, ama müəyyən rənglər, yaşıl, keçmişi biz kızılı anlatmışıq orada. Çünkü 19-cu əsrdə Bakı necə görünürsə biz onu, onu anlatmışıq. Yəni, bacardığımız bu fikirlər hardan yarandır? Məsələn, görüntülər, eskizlər, bu iş prosesindən biraz bizə bəhs etsəz xoş olar. Mən deməli bunu artıq 1-2 il öncəsinə düşünürdüm. Düşündüm və çox istedadlı, mənim yəni ki, ilk öncədən komandama da çox təşəkkür edirəm. Çünki mənim nə ideyalarım olur, onlar sağ olsunlar, yəni haqqıyla onu ərsəyə gətirib, yəni mənə bir komanda halında çox dəstək olurlar. Və, moda eviniz var, səhv etmirəmsə. Bəli. Kafa boyal. Kafa boyal moda evidir. 10 ilimiz artıq oktyabr ayında tamam oldu. Təşəkkür edirəm və düşünürəm ki, artıq davamlı biz daha yəni məhsullar işlərə imza atacağıq inşallah gələcəkdə. Və bu işləri də rəsim işi olaraq mən eskizini hazırlayıram. Amma sırf bunları çəkmək Nigar Amirovaya məxsusdur. Qeyd edim ki, Nigar hazırda modeldə görürük. Yəni televiziyadakı modeldə. Bir də onu qeyd edeyim ki, Nigar Amirova bizim tanınmış, çox hörmət etdiyim Ofeliya Sənaninin nəvəsidir. Bizim Ofeliya xanıma da salam olsun. Mən də salam göndərirəm. Çox gözəl. Birlikdə çalışırsınız. Bəli, birlikdə çalışır. Artıq illərdir biz ilk dəfə ideyasını birləşdirir. Bəli, biz ilk dəfə kərvanı yəni rəsm olaraq çəkmişdik. Amma indi burada deyil, çünki o qədər işlər, belə işlər çoxdur ki, mən hamısını studiyaya gətirməyə manekenlərin üzərində olan geyimlər də maraqlıdır. Qarabağ atlarını burada əks etdirirsiniz. Bu cıdır düzü. Cıdır düzüdür. Əslində, indi yəni onların simbolik olaraq Qarabağ atları ilə məşhurdur. Ona görə də biz Qarabağ atlarını çox maraqlı işlərdir. Bu da bir belə bir kreativ bir bu rəng ümumiyyətlə çox mən manekenin üzərində olan rəngə istəyirəm toxunum, könül. Bilirsən də bu rəng psixoloqlar da bunu çox gözəl xarakterizə edir. Bəli, özünə güvən bir rəngidir və onun da xarı bülbül rəngində olması. Bizim moda evinin də rəngidir. Çox gözəl, çox gözəl. Ən sevdiyim rənglərdən biridir. Xarı bülbül biz çəkmişik orada. Bəs Könül xanın əlində tutduğu kofta səfirləməzdir. O nə rəng gedir? Pencəkdir. Bu narıncı rəng gedir əslində. Sadəcə biz orada da yenə gördüyünüz kimi ətəyidəki kimi neft daşları, neft buruqlarını əks etdirmişik. Yenə dediyim kimi, təkcə burada Qarabağ kolleksiyası deyil, Azərbaycana məxsus milli mənəvi dəyərlərimizi, sərbətlərimizi də əks etdirmişik. Orada bir pencək var, orada bizim şəbəkələr, yəni ki, o saraylarda olan şəbəkələri əks etdirmişik. Bəli, şəbəkəni bir sual məni düşündürür açığı. Hərdəm görürəm, xarici moda ustaları da müraciət edirlər qeyradi bir işlərə. Tutaq ki, öz vətənini tərənnüm eləyən işlərə görürəm. Müəyyən simvolizə edən, məsələn, hansısa şəhəri, tutaq ki, Eyfel Qülləsi Parisi simvolizə edirsə, bu yəni nə dərəcədə siz bunu görmüşsünüz, kimlərdənsə görmüşsünüz və yaxud, təbii ki, Azərbaycanımız 44 günlük zəfər mübarizəsi, onu qeyd elədiniz. Amma bu işlər, tutaq ki, digər sizin həmkarlar tərəfindən nə cür həyata keçirir və sizi nə dərəcədə qanə edir? Moda həftəsi barəsində mən onu deyə bilərəm ki, bizim çox istedadlı dizaynerlarımız var. Yəni, onlardan birinin adını qeyd edə bilərəm ki, Libas Kütür. Yəni, onun təsirçisi Zemfira xanım elə mənim müəlliməm olub. Buradan ona da öz salamlarımı göndərəm. Çünki illərdir bir dizayner olaraq çox istedadlı, yəni ki, öz deflələrini tərtib edir, çox gözəl iş qabiliyyəti var və onunla bərabər, məsələn, çox gözəl işlərdə nümayiş olundu Fəxriyə Xələfova xanım tərəfindən. Mən dəfələrlə iştirak eləmişəm, çox möhtəşəm keçib onun moda dəfələləri. Və eləcə də çox sayda bizim çox gözəl dizaynerlarımız var ki, istəyir uşaqlar üçün, istəyir kişi kolleksiyası, istəyir qadın kolleksiyası, yəni ərsəyə getirirlər. Sadəcə hər bir moda evini düşünürəm ki, öz dəstə xətti olmalıdır. Nə edəsə fərqlənməlidir. Əlbəttə ki, biz də öncələri ziyafət qeymləri nümayiş elətdiririk. Sadəcə son 3-5 ildə biz
bir qədər özümüzün bir necə deyim, ruslar deyim, bir liniyamız olmasını istədik. Aha. Və bu da yenə də dediyim kimi bu rəsm boyalarının bəli, bu geyimlər üzərində, yəni əks olması. Bizim məsələn butikə gəlsəz görərsiniz ki, orada yetəri qədər ziyafət geyimləri var. Hı. Çünki 10 illik fəaliyyətimizdə çox yəni ki defilələr etmişik və bəylər nəzərdə saxlamısınız yenəcə. Bəylər üçün etmişik. Kir öncə mən qeyd etdiyim kimi. Bəli, bəli, etnik oradakı olan o pəncərələr çox sevirəm elə geyimləri. Bəylər üçün. İnşallah biz Qarabağ kolleksiyasına da bəylər üçün bəzi yəni ki biz yəni eskizlər hazırlamışıq. Onları da yəqin ki ilin əvvəlindən həyata keçirəcək. Çünki biz düşünürük ki artıq bunu daha böyük məqsədlə təqdim eləyək, daha çox sayda təqdim eləyək, çünki Qarabağ anlatdıqca bitməz. Yəni biz istəyirik təkcə xanımlar yox, bəylərimiz də daşısınlar üzərində həmin bu atributları. Həqiqətən çox gözəldir və bir şey nəzərə çatdıraq ki, bilirsiniz, bəzi rəsimlər var ki, çox qarışıq ifadə oluna bilir. Geyimin üzərində olan çox fərqli rənglərdən istifadə oluna bilir və insanın gözünü yora bilər. Yəni biz istədiyimiz Azərbaycan abidəsini üzərimizdə daşımaq istəyiriksə, sizin kolleksiyada məhz bu nümunələr də var ki, sadəliyi sevən xanımlar da olarsa, əgər onlar da müraciət edə bilər. Ah, qara tonlarda işlənmiş rəsimlərlə olan geyimlər də var ki, bunlar da istifadə ola bilər. Amma bizə sizin həm də gələcək planlarınız maraqlıdır. Çünki bilirik ki, artıq olsun kişi kolleksiyasını da əlavə etmək bu bir fikir. Amma başqa planlarınız, başqa layihələriniz, nəzərdə tutduğunuz işlər varmı? Əlbəttə ki, var. Biz vətənimizlə bağlı elə. Bəli, biz istəyirik ki, yenə dediyim kimi bu ümumiyyətlə mən yaradıcılığa daha çox önəm verən bir dizaynerəm. Yəni ki bunu tam etiraf edeyim. Çünki sevirəm ki hər bir dizaynerin necə öz dəsti xətti olduğu kimi biz də öz dəsti xəttimizlə təkcə Azərbaycanımızın daxilində yox, daha Azərbaycan hüdudlarından da kənara çıxıb biz işləri nümayiş etdirək və maraqlı olur, bu cür işlərlə çox yerlərə tanıdaq. Yəni dövlətimizdə olan, ölkəmizdə olan çox gözəl sərvətlərimiz, dəyərlərimiz var. Onları daha çox insanlar arasında aslında potensialımız çox böyüdür. Doğru deyirsiniz. Əlbəttə, əlbəttə. Bəs dünya podiumlarında bu işləri biz necə deyək, mən sarısımə toxunuram mı, yoxsa toxunmuram? Toxunursunuz aslan. Və Qarabağ kolleksiyası sırf onunla başlanır. İnşallah. Əlbəttə, əslində biz pandemiyadan öncə, yəni planlı şəkildə artıq biz bir neçə, yəni ki, xarici ölkələrlə artıq defilə nümayişlərinə görə əməkdaşlıq etmək planlarımız vardı. Sadəcə bildiyiniz kimi bu pandemiya ilə bağlı, yəni ki, yaz və yay aylarına düşünürdük 2020-ci ildə. Və bu pandemiya ilə bağlı artıq biz iptal etməli olduq. Amma düşünürəm inşallah önümüzə gələn ildə biz əlbəttə ki, bu geyimlər, yəni ki, mütləq hüdudlara çıxmalıdır və biz də inşallah ki, bunu həyata keçirəcəyik. Çünki, bilmirəm, könül mənə razı olarsan yenəcə, buradan yaxından baxırsan, gözlə bir bambaşqa cür görsənir. Amma bir az əvvəl bizim anonsda söylədiyim kimi, bir daha təkrarən söyləyirəm ki, biz kadrları verdik, bax, hal-hazırda görürük. Orada çox, bilmirəm, işıqlar daha fərqli görsənir. Hər kəs onu daha maraqlı görsənir. Səhnə daha başqa cür göstərir. Baxın, bu birinci bayaq dediyim geyimdir. Bu bizim şah əsərimizdir, belə deyim. Çünki biz onu müharibə vaxtı, yəni necə deyim sizə, o ağrı acıları hiss edərəkdən, yəni bütün elə bir hər şeyi biz o qiymin üzərində elə bir ki çəkdik. Hətta deyirəm də, yəni biz orada qələbəmizi də əks etdirdik, əsgərlərimizi çəkdik, bayrağımızı. Onların əlində zəfərin. Bu qırmızı geyimdə. O geyim, o indi xanım döndü, axırda gedər. O xalça. Qarabağ xalçası. Bəli, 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 xalça. Bilirsiniz, əziz xanımlar, mən sizə neyi demək istəyirəm? Tamaşaçılarımızla da istəyirəm, bölüşüm bu fikirlərimi. Bax, musiqidə də belədir. Özüm bir musiqçi kimi olaraq bu fikirdən, bu fikri rəhbər tutaraq istəyirəm sizə söyləyim. Hər bir xalqın öz milli kimliyi var. Yəni, bu musiqidə özünü göstərəndə, sizin kimi modelyerlərin əl işlərində özünü göstərəndə, tutaq ki, biz deyəcə o Yapon, məxud Çin bəzəklərinə fərqli yanaşırıq, fərqli baxırıq və yaxud Hindistanın sarisi, tutaq ki, Ərəb ölkələrində başqa bir geyimlər. O cümlədən düşünürəm ki, xarici vətəndaşlar da Azərbaycanın məhz milli dəyərlərinə çox üstünlük verirlər. Mən musiqidə də, işimdə də istəyirəm bunu qoruyum, saxlayım. Siz də bunu necə gözəl şəkildə təqdim edirsiniz. Həm modernizm var, həm də kimliyimiz var.
bildiyimiz var burada. Əlbəttə. Qarabağımız, canımız, cənnət Qarabağımız var burada. Ona görə mən sizə ancaq təşəkkürlərimi bildirirəm. Uğurlar diləyirəm sizə. Və bu planların həyata keçirməsini biz də çox istəyirik. Çünki elə sizi studiyamızda gözləyəcəyik. Mütləq növbəti dəfələrdə artıq xaricdən daha yeniliklərlə, daha yeni xəbərlərlə mən də çox səbirsizliklə istəyirəm ki canlı modellərlə bəlkə də burada bir balaca könül dəfilə yaratdıq. İnşallah, mütləq. Çox təşəkkür edirik sizə Kübra xanım. Uğurlar diləyirik işinizdə. Çox sağ olun. Əziz tamaşaçılar, bizim isə proqramımız davam edir.